Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Sual var, mezmun ondan ibaret ki bir ana var. Evlatları büyüyübdü, boya başa çatıbdı, 25-30 yaş arasındadılar. Yani bu uşaqlar namaz kılmır, kılmak istemirler. Ve ana da bunları dəvət edir, lakin alınmır. Sualın məzmunu belədir ki, təxminən, yəni, deyir ki, övladlarına namaz qılmasanız sizə haqqımı halal etmirəm, bu nə dərəcədə doğrudur? Cavab odur ki, bəli, doğrudur. Ana övladlarının namaz qılmamasını göz yumə bilməz. Çünki əgər onlara haqqını verməsə, onlara şəri tərəfdən öyrətməsə, onlara əmr etməsə, həm qorxutmaq da, həm də qılıqlamaq və yaxud da xoş davranışla onları dinə rəğbətləndirməsə, qiyamət günü buna görə hesaba çəkiləcək. Və onlara haqqımı halal etməyəcəm, namaz qılmasanız deməyə haqqı var. Çünki əgər bu övladlar dindar olmasa, qiyamət günü bunların vəbalını onun valideynləri çəkəcək. Əgər haqqını haqqı ilə yerinə yetirmiş olmasalar. Allahu aləm. Uşağa göz dəyərsə, nə eləmək lazımdır? Cavab odur ki, uşağa əgər göz dəyərsə, baxılır ki, təxminən kimin gözü dəyib. Çünki göz dəymə həm şərdən olur, məsələ paxıllıqdan, həsəddən olur, həm də sevgidən olur. Səni sevməyən adamlar, sənə zərər vermək istəyən adamların şər tərəfdən gözü dəyə bilər. Ya da valideynin, sevənlərinin də gözü dəyə bilər sevgidən. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, sizləri təəccübləndirən bir şey gördüyünüz zaman ona Allahın bərəkətli olmasını istəyin. Ona Allahın bərəkət verməsini istəyin. Yəni, hətta ona göz dəyməsin deyə. Yəni, təbarakallah, maşallah kimi sözlər deyin. Bu baxımdan birincisi, göz dəyməyini bildikdən sonra ki, uşağa gerçəkdən göz dəyib, müəyyənləşdirmək lazımdır ki, kimin gözü dəyə bilərdi. Əgər bildiksə, həmin adamdan dəstəmaz alınması tələb olunur, həmin adam dəstəmaz alır və o dəstəmaz suyu ilə o göz dəymiş adam kimizdirilir. Bunu təxminən demək olar. Tutaq ki, məsələn, 3-4 adamdan təxmini şübhələnmirsən, üçündən də bunu tələb eləmək olar. Müəyyən bir üslubla, gözəl bir üslubla fitnə fəsad çıxmasın. Əgər belə də bu yollarla mümkün deyilsə, onda o zaman uşağı ruqya etmək lazımdır. Ruqya etmək lazımdır. Uşağı olsunu su ilə kimizdirmək lazımdır. İnşallah bunların faydası olar. İnsan öləndə onun orqanlarını Allah yolunda vermək olar, kimisə xilas etməyə. Cavab odur ki, olmaz, müsəlmana halal deyil bu, ən doğru rəy budur. Müsəlmanın üzvünü götürüb başqasına nə bahanəsi olursa olsun vermək olmaz. Hətta bəzi elm əhli deyir ki, hətta o adamın özü tövsiyə eləsə, vəsiyyət eləsə ki, mənim orqanımı verin, deyir, onun vəsiyyətinə qulaq asmaq olmaz. Qazi onun vəsiyyətini dinləmək olmaz. Çünki insanın özü əslində öz orqanına malik deyil. Allah verdiyi hər orqan ona əmanətdir və bu insan o əmanəti qormalıdır. Çünki zülm etdiyi hər orqanına görə qiyamət günü hesaba çəkiləcək. Allah var. Bilmək istəyirəm, yoldaşımın borcu var və mən buna görə narahat oluram. Tez ödəmək istəyirəm, amma yoldaşım deyir mənə aidiyyəti yoxdur. Bu doğrudur mu? Axı ölsə, onu mən ödəməliyəm ki, o ağır yük qalmasın onun üzərində. Bu nə dərəcədə düzdür? Mənə deməyi sənə aidiyyəti yoxdur. Bu qəribə bir sualdır. Təbii ki, ər-arvad bir ailə sayılırlar. Yəni, bunların birinin dərdi, o birisinin dərdi olmalıdır. Bu normal şeydir. Yəni, kişinin borcu var, arvadı təbii ki, narahat olmalıdır. Çünki ailəsinin borcu var. Bu tərəfdən, yəni, sənə aidiyyəti yoxdur nə deməkdir. Bu birinci tərəfdən, ikinci tərəfdən də kişinin borcunu ölüb gedərsə, qadına vacib deyil onu ödəsin. Sadəcə öz tərəfindən ehsan olaraq, hörmət olaraq, savab olaraq ödəyə bilər. Bunu da bilmək lazımdır. Qaldı, biraz qobut çıxmırım deməz ki, sənə aidiyyəti yoxdur. Yəni,
Qəribədir. Hər halda yəni çox gözəl şey olar ki, ər-arvad belə şeyləri bərabər dərdləşib, yəni ödəmək imkanları varsa bərabər həll eləsinlər fikir tərəfdən yəni. Demirəm qadın gedib işləyib pul qazansın, xeyr. Yəni ən azından mənəvi olaraq dəstək olması, yəni ki, dua etməsi bunların hamısı gözəl əməllərdəndir. Sual belədir, əsr namazının ikinci rükətində yadıma düşdü ki, başıma məs çəkməmişəm, bu halda nə eləməliyəm? Cavab odur ki, əgər istərsən ikinci rəkətində olsun, istərsən dördüncü rəkətində olsun, fərqi yoxdur. Madem ki, yadına düşdü, əmin oldun ki, sən saçına məs çəkməmişsən, namazdan çıxıb gedib, təkrar dəstəmaz alıb, kamil dəstəmaz, namazı qaytarmalısan. Çünki dəstəmazın ərkanlarından da başa məs çəkmək. Başa məs çəkmədən dəstəmaz sayılmır. Ona görə gedib təkrar dəstəmaz alıb və həmin namazı təkrar qılmalısan. Allahu aləm. İslam dinində ölmüş insana nə baş daşı qoymaq yoxdur, nə də baş daşına şəkil qoymaq. Baş daşının özü günahdır, plus şəkil qoymaq isə iki qat günahdır. Sadəcə və sadəcə İslam dinində gəlib qəbri insan dəfn edəndən sonra baş hissəsinə ya ayaq hissəsinə bir nəsə əlamət qoyursan, ya daşdır, ya nədirsə ağaçdır, nəsə əlamət ki, bura qəbir olunduğu bilinsin. Və biraz orta hissəsini, qəbrin üst hissəsini, torpağını hündür edə bilərsən ki, biraz hündürdən ki, bilinsin ki, bura qəbirdir. Amma qaldı bugünkü gündə kimi baş daşı qoyulsun, üstə sözləri yazılsın, şəkil çəkdirilsin. Bunların hamısı İslam'a muxalifdir, bunların hamısı İslam'a ziddir və bunları etməyin hökmü də haramdır. Ümumiyyətlə, müalicə üçün, insandan hər hansı bir və yaxud da test üçün, analiz üçün və yaxud da kəşfiyyat üçün bir üzv kəsilmiş olarsa, o üzv dəfn olunur. Amma əgər adamın kamil hissəsi qəbrə dəfn olunubsa, təkrar qəbri açıb onu oraya dəfn etməyə gərək yoxdur. Lakin o test müddətində cəsəd də çöldə olarsa, təbii ki, ondan götürülən üzvlə bədən eyni yerə dəfn olunmalıdır. Lakin dəfn mərasimi icraatları görüldükdən sonra, qəbir örtüldükdən sonra müəyyən bir hissəni test üçün götürülmüş hissə üçün təkrar qəbiri açmağa gərək yoxdur. Çünki orada xoşa gəlməz müəyyən nələrlə qarşılaşmaq ehtimalı olduğuna görə, yəni bu şeyə addım atmağa gərək yoxdur. Lakin o qəbrin ətrafında və yaxud da başqa bir yerdə həmin şeyi, həmin üzvü, həmin alıntıyı dəfn eləmək lazımdır. Çünki insanın bədənindən olan test üçün, hətta saçı belə götürülsə, yəni hörmət olunmalıdır. Çünki Peyğəmbər s.ə.v. deyir ki, müsəlmanın ölüsünün də hörməti dirisi kimidir. Yəni insanın ölüsünün də hörməti dirisi kimidir. Ona görə, məsələn, çürümüş insan sümüyünü sındırmaq və yaxud da onu belə üstdən basmaq zad bu şeylər İslam dinində bəyənilmir. Bu birinci məsələ. İkinci məsələ gəldikdə o üzvə kəfən və yaxud da cənazə namazı gərəkmir. Çünki o kamil insan deyil. İnsandan sadəcə bir hissədir bu. İnsandan sadəcə bir hissədir bu. Həmçinin bunu müqayisə etmək olar ki, ümumiyyətlə həyatda ikən insandan tələf olunmuş bir üzv kimi. Məsələn, tutaq ki, bir insanın qolu kəsildi hardasa, qolu qırıldı, düşdü yerə. Amma insan həyatda da yaşayır. O demək deyil ki, bu qolu ölü sayılır və ona kəfən cənazə namazı lazım deyil. Deməli, əsl odur ki, insan dəfn olunubsa, bu cənazə törənlər zaten hamısı olubsa, təkrar bir üzvə görə nə kəfən və yaxud da nə onu qusul etdirmək və yaxud da cənazə namazı gərəkmir. Çünki ondan olan bir hissə insan sayılmır. Hətta nəinki üzv, hətta elməli deyir ki, hörmət olaraq insan saçını qırxanda, kəsəndə, yəni zibilliyə atmağı bəyənmirlər, düzgün deyil deyirlər. Düzdür, günah qazanmır, amma bəyənmirlər. Deyirlər, insan üzvü olduğu üçün, insandan bir hissə olduğu üçün torpağa dəfn olması daha məsləhətlidir. Allahu aləm. Sual belədir ki, bir bacının yoldaşı 7 aydır xaricə gedib, atası ilə hirslənib, acığından gedib, həm də pul qazanmağa. Amma burada qardaşlar iş təklif edir, gəlmir. 4 oğlu var. İndiyənəcən pul göndərməyib, zövcəsi evdə tək yaşayır, əziyyət çəkir. Bacıya qardaşlar əl tutur. Zövcə deyir, gəl qardaş, deyir, gəlmirəm. Hətta birinci talağı verib ki, bəyənmirsən boşan, dinimizdə belə şey varmı? Zövcənin haqqınadır bu da.
Cavab odur ki, dinimizdə belə şey təbii ki, yoxdur. Bu nədir, nətər şeydir, bu heç ağla sığan şeydir. İnsanlıq dışı, insanlıq kənarı olan bir davranışdır bu. Yəni o körpə uşaqlar, 4 dənə övlad, bunlar at get, nə bilim mən hirslənmişəm bəhanəsi ilə. Bu nə, bu yəni çox çirkin bir hərəkətdir bu. Tembalen bu ne tür kişidir? Bu ne tür insandır ki yani arvadını götürüp başka kişilerin hesabına atır yani. Yani er ol ha bunun, xeyir ola onun arvadına başka adamlar bakmalıdır. Başkalar onun elle tutmalıdır. Bu kadını xeyir ola başka kişilerle davranma alakalı olmalıdır. Bu kadın yani kömək yığmalıdır, dilenciliği etmelidir. Veyahut da kimsə ağız açmalıdır. Nəncə vicdanı bunun insan attığı, bunun şəxsiyyəti hardadır bu adamın? Yəni qadın özünü bu səviyyəyə salmamalıdır məncə. Oturub yalvarmamalıdır ki, onu istəməyən birisinə. O ona elə deyən kim eləməlidir? Əgər yox, bacı bununla yaşamaq istəmirsə, qardaş ayrılsın. Getsin anasının atasının evində, heç olmasa vicdanlansa da yaşayar. Sual belədir ki, bir bacı var, əri ölüb, cahil olub, qadınını aldadıb. Qadın da ona görə halallıq vermir. Ona görə ərə axirətdə zülm verirlər. Allahu aləm, cavab odur ki, qeybi məsələləri, axirət məsələləri, kimin cənnətdədir, kimin cəhənnəmdədir, kim əzab çəkir, kim nemət içindədir, bunu heç kəs qarantı ilə deyə bilməz. Qeybi məsələdir, bunu Allahdan başqa kimsə bilmir. Ona görə sadəcə şəriətdə umumi belədir ki, asilərin qiyamət, axirət günü qəbirdə də, məhşər meydanında da, axirətdə də cəza gözlənir. Və itaətləri isə itaət edən insanlar, Allaha xalis olan saf insanlar, itaətkar insanlar isə qəbirdən ta axıra kimi nemətlər içində barına barına gedir. Qəbirdən, məhşərdən və ta cənnətə girənə kimi nemətlər içində barına barına gedir. Qaldı bu aldadıb, nə bilim, sözdə mi aldadıb, nədə aldadıb, bu min mənası var bu sözün. Hər halda, yəni qadın əgər haqqı ilə ona halallıq vermirsə, ona görə kişi qiyamət gün hesaba çəkiləcək haqqı ilə. Yoxsa çox adam var ki, deyir ki, filan mənim haqqıma girib, onu haqqımı halal eləmirəm, amma əslində heç haqqı da olmaya bilər. Əgər haqqı da varsa, buna görə təbii ki, o insan qiyamət gün hesaba çəkiləcək. Allah var. Sual belədir ki, uşağım 1 yaş 7 aylıqdır, süddən ayırmaq istəyirəm, ancaq qorxuram haqqına girmiş olaram. Əri də deyil ki, uje ayır, mənə məsləhətiniz, nəsihətiniz nədir? Yəni, sənə nəsihətim odur ki, nə bacarırsan, sünnəyə uyğun şəkildə 2 yaşına kimi uşağı əmizdir, uşağa süd ver. Tibbi baxımdan da bu uşağın beyni üçün, orqanizması üçün daha yaxşıdır. Nəinki bu qeydirmə südlərdə və yaxud da düzəltmə südlərdən, bu qatıqdan, yeməklərdən ana südü daha yaxşıdır. Ona görə mənim sənə tövsiyəm odur ki, madəm ki, əlhəmdülillə, uşağı qidalandıra bilirsən, ana südü ilə uşaq, ana südü var, uşaq bununla qidalanır, faydalanır, bu şeydə davam elə. Həm də dini baxımından daha uyğundur, tibbi baxımından daha uyğundur, Allahu aləm.